Birinci ondan başlayaq ki, son günlər, son yəni illər, ümumiyyətlə biz sizi meyxanalar, meyxanaçılarla bir yerdə görmürüz də, yəni efirlərdə. Heç onlarla efirə çıxmırsınız. Bu təbii ki, sizin mahnı oxumağa, musiqili, yəni janrda biraz fərqli var. Yəni sizin deməyə çoxdur sözünüz. Onların da sözü çoxdur. Yəni mən nə baxımdan deyirəm? Yəni musiqiyə siz daha çox yer verirsiniz. Bu başa düşüləndir. Mehman Əhmədli bizim verilişimizdə oldu və 3 ayrı-ayrı meyxanaçı bizim verilişimizdə olmalı idi. Sözün düzü mən əvvəlcən boynumu alıram. Mehman bəy bizim verilişdə olmağını biz demədik. Dedik dəvət edir. Mehman bəy gəlib və bunlar gəlmədilər. İkisi qapıdan qayıtdı. O hissəsinə baxdım. Xəbər qapıdan. Niyə bunlar qayıtdılar? Qapıdan qayıtdılar. Ha. Yaxşı da. Bax mən bunu bax sizcə yəni ki bu sənəti də elə ağsaqqal deyək də özünüz dediniz ki 40 yaşınız var. 40 yaş. Mən demədim. Yaxşıdır. Yəni ki artıq kifayət qədər yəni təcrübəli insansınız. Məsəl üçün belə bu nə məsələdir? Bu Mehman bəy ümumiyyətlə, bu meyxanaçılar niyə belə oldu ki? Niyə bu tək meyxanaçılarda deyək ki, müğənnilərdə də var. Normal bir şeydir. Yəni mən buna heç vaxt belə pis qəbul eləmərəm. Çünki mən özüm də əslində onu eləyirəm. Yəni, ha, eləyirsiniz. Mən demirəm, meyxanaçılarla çıxmıram. Aha. Elə bir şey yoxdur. Amma bacardım qədər. Yəni, mənim özümün bir qaydam var, bir üslubum var. Hansı ki, nəticəsində uğur görmüşəm, davam eləyirəm. Eləcə də yəni, insanların, sənət adamlarının bu seçimində mən normal baxıram. Bəli. İndi mən sizə bir söz hətta deyim. Kimsə mən də olan efirdə desə ki, yox, mən gəlmirəm olan efirə, mən normal baxıram. Siz normal qarşılayırsınız.